Salam hörmətli kanal izləyicilərimiz, Masasır qəsəbəsi Yeni Masasır MTK yaşayış kompleksində yeni super təmirli mənzilimiz satışa çıxıb. Mənzil 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Xatırladım ki, mənzil əşyalarla bir yerdə verilir. Elektronika xaric. Çox keyfiyyətli materiallardan istifadə olunub. Mənzilimiz 2 otaqdan ibarətdir. Ümumi sahəsi 84 kvadrat metrdir. Gördüyünüz kimi super təmirlidir. Gördüyünüz əşyaların hamısı qalacaq. Ev bütünlükdə istiponla təchiz olunmuşdur. Belə bir eyvanımız var. Kombi, paltar, yanış, qapılar, mənzil düz görmə panoraması var. 11 mərtəbə binanın 8-ci mərtəbəsində yerləşir. Qapılar keyfiyyətlidir. Buraya yatağı otağımızda. Gördüyünüz mebillerin hamısı kalacak. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.